Əməkdar artist Tünzali Əliyeva ona maddi yardım edən sənət dostlarına müraciət edib. Baku Dövlesin məlumatına görə, aktrisa həmkarlarından halallıq istəyib. Mən bir də ana ola bilməyəcəm. Uşağımı halallıqla verilən pullarla alınmış evdə böyütmək istəyirəm. Arzu xanımın şəxsində mənə pul göndərən həmkarlarından xahiş edirəm ki, gəlin pulunuzu götürün, adınızı da çəkməyəcəm. Xalqım onsuz da mənə kömək edir, o pulu yığıram. İçinizdə zərrə qədər halallıq vermişsinizsə, yalvarıram. Allah rızası üçün sizə and verirəm Allaha, halallıq verin. Vermirsinizsə, adınızı çəkməyəcəm, mən də bildirməyəcəm. Faiqin nömrəsini bilirsiniz, deyin mənə o puldan filan qədər göndər. Əgər soruşsam, namərdim, Allah mənə qənim olsun. Xatırladaq ki, bir müddət əvvəl Tünzali Əliyevaya 1000 manat civarında maddi dəstək olan aparıcı Arzu Həmzəyeva daha sonra peşman olduğunu qeyd etmişdi. O məbləğin əməkdar artistin evinin krediti üçün yığıldığından bixəbər olduğunu bildirmişdi.